Minə xanım, Eşidirəm. bunu Süleymanla müzakirə edəcəm. Sizlə yox. Deyirəm ki, o bıçaqlanma var da Elvin. Ola bilər ki, o Bakıdakı dostu gələydi İmamverdi ilə görüşə. Çünki bıçaqlanan ərəfədə qapıya çağıran, həyətdə onu aparan adam olub. Mikrofon. Atanla dost atana dərman veribdi. Nətər yəni bilmirsən? Deyirsən ki, atama dərman verdi, yəni. O elə şey var ki, öz oğluna da demir. Niyə də bu adam öz oğluna bağlayın İmamverdi ilə bağlı zəngi, hə? Mən sadəcə bura kömək kimi gördüklərimi dedim Telefonu ola. ki, nəsə bir köməyim dərsin. Mən o həqiqət Mənə maraqlıdır. yaxşı adamdır. Yenə də nə lazımdır, eləyəcək. İndi dostlardan da, tanıyanlardan da xahiş edir ki, kim görsə, nəsə varsa desin. Salam əleykim. Alo, Salam əleykim. salam. Xoş gördük sizi. Hoş gördük, hoş gördük. Xoşgədəm xanım sizi narahat edir. Buyurun, hoş geldin hanım, buyurun, eşidirəm. Mart ayının 3-də İmamverdinin sizin qapınıza gəldiyini deyirsiniz. Hoş geldin hanım, Mart ayının bilmirəm, 3-üydü, 2-siydi, bilmirəm. Amma Mart ayına elə gələcəkdi ki, iş yerimizə gəlmişdi. İş yerinizə gəlmişdi. Kiminlə gəlmişdi? Necə? Kiminlə gəlmişdi? Yanında kimlər var idi? Yanında bir dənə İsmailli oğlan idi, 2 dənə də Tovuzdu. Bir İsmaillıdan olan, 2 Tovuzdan olan oğlanla gəlmişdi. Yaşlıydılar, gənc idilər, Yox, indi orta yaşıydı, azasa olardı. orta yaşlı insanlar idi. Bəli, 45, 48, 50-yə yaxın bir yaşları. 48, 45, 50-yə yaxın yaşları. Hə, gəldilər. Nə ilə gəlmişdilər? Nə üçün gəlmişdilər? Pul istəyirdilər. Pul. 3000 dollar söhbəti vardı. 3000 dollar söhbəti vardı. Bay, bunlar durub indi üzr istəyirəm. Sabirabaddan çıxıb gəlir Balakənə pul istəməyə. Sabirabadda istəyəcək pul istəyəcək adam yoxdur. Belə olub da Xoşqədəm xanım, biz sizə aydınlıq verək. O ödəməli tozdu, xurma vurubdu Rusiya. Nə olubsa elə qalan borc olubdu. O da onu razborç kim getmişdi. Allah. Ha, bu deyirlər ki, bu xəstə olub, bu şəkər xəstəsi olub, bu ayaq üstündə zorla durub, bu bıçaqlanandan sonra tez-tez komaya düşən adam imiş. Bu pul mübahisələrinə gəlir. Vallahi bizim yanımıza gələn vaxtda heç bir bıçaqlanması yox idi. Elə bir ayaq üstə yaxşı, canlı, cəmdikli gəlmişdi. Aha. Ona Yəqin bir ki, xətərə evdə daha yerimiz özünü, gördü. əgər dediyiniz adamsa, mən Başı keçal, boynun dalında bir şişkası vardı. boynunun dalında bir şiş var idi qardaşınızın. Xeyr. Görünən bir şiş idi. Ola bilməz heç vaxt o. Dəqiq bu İmamverdi idi, qardaş. Mən xanım, o İmamverdi kimi özünü təqdim edə. O dedi, mən Osmanam. Atak İmamverdi özü idi, bizim yanımıza gələn. Özünü necə təqdim elədi? Osman kimi, dedi, mən Osmanam. Osman kimi təqdim elədi. Bəli. Amma o İmamverdi idi. Siz hardan bildiniz onun sənədi, baxdınızmı, nədir? Hardan bildin o? Şəkilə baxıb. Sifəti yadımda qaldı. Çünki mənim yanıma hər deyən adam gələn deyil. Hə. Şimdi bir insan sizə bir pul məsələsi olub gələndə adam sifəti yadda qalır. Sizin borcunuz var idi o Tovuzdan Yox, gələndə? yox. Qardaşım borcu olub. Qardaşınızın Rusiyaya mal vurublar, borc Aha, yaranıb. Bu da o borçlu, qardaşınızın borçlu adamın Bəli, bəli, gəlibdi bəli. ki, borc məsələsini həll eləsin. Aha, elə bir məsələ olmuşdu. Bəli. Dəqiq İmamverdi idi deyirsiniz. Şimdi 99%. Allahım. Bir köhnə BMW ilə gəlmişdilər. Köhnə BMW ilə gəlmişdilər. Bəli, indi o bilmə ki, hansının idisə, indi onlar... Rusiya Gəldilər. nömrəsi idi maşın, yoxsa Azərbaycan? Yox, Azərbaycan. Azərbaycan nömrəsi. Tozlu Yaxşı, danışığı necə idi? Deyirlər ki, İmamverdi çox sakit bir insan olub. Yox, sakit yəni mən faktini üstə o bir
yarım saat ateş yerində olmuşuq, belə söhbət eləmişik. Yəni, quru bu insandır. Elə bir sakit. Kobud insan. Bəli, indi pul söhbət eləmək gələn adam sakitcə pul söhbət eləməz axı. O da doğrudur, amma indi mən bilmirəm ki, bu imam... Yanıma görənin məsələ dedim. Başqa elə bir şey olmadı, mən də pul verməmişəm. Sadəcə olaraq mənim heç bir aidiyyətim olmadığına görə mənim heç bir cavabdeh də ola bilmərəm. Çünki o rasiya olan söhbətə mən nə deyə bilərəm? Yaxşı, pulu verdi mi qardaşın onlara? Yox. Mənim qardaşım da təzəliklə rəhmətə gedib infarktdan. Allah rəhmət eləsin. Yaxşı, qardaşım bunların pulunu vermədi. Bəs bu gəlmişdi mübahisəyə. Mübahisə nə ilə bitdi? Heç nə mübahisə dedi, biz onu tapıb ki, alacaq. Elə getdilər. Məndən sadəcə nömrəsini mən vermədən elə çıxdılar, getdilər. Qardaşınla görüşmədilər? Yox, qardaşım mənim Rusiyadaydı. Yox, görüşmədilər. Adan görüşəcəkdir. Qardaşım o boyda burada onda gəlmədilər, o gedəndən sonra gəlmişdilər elə. Aydındır. Təşəkkür edirəm. Bu çox maraqlıdır. Ay Minə Heç xanım. vaxt ola bilməz onun boynunun ardında şişi. O pəhlivan kimi oğlan idi. Xeyr. Siz onu tanımır, deyirsiniz ki, mən bilmirəm. Bütün sualları Xoşdan xanım verir, deyirsiniz ki, məlumatını buna mı biləcəksiniz? Necə ola bilər ki, xanım? Bəlkə olub, siz görmürsünüz axı o neçə vaxtı. Bu hadisə ərəfəsində Heç görmüşdünüz bir siz qardaşınızı. suala cavab vermirsiniz, buna inadla deyirsiniz ki, olmayıb. Həmin günlərdə görmüşdünüz, Görmüşdüm. həmin gündə. Qardaşımda heç bir xəstəlik yox idi axı. Nə Yox, də şiş adi də siz yox idi. həkimini heç bilmirsiniz onun. Əməliyyat olunub iki dəfə qonşu rayonda. Heç onun həkimini tanımırsınız. Beyindən anji olmuşdu. Başqa yerindən Yox, bilmədiniz ki, həkimi kimdir? Onu bilməyən adam indi hardan bilirsiniz ki, boyun arxasında var yoxsa yoxdur? Mən qardaşımı bilməyəcəm, qardaşım necə adamdır. Boynunda heç vaxt onun şiş olmur. Yox, o şiş Ən son nə var? Şəkəri var, 3 dəfə ürəyindən anjiyo olunub. Ancaq bu boynun ardında şiş yadı heç vaxt olmub. Pəhlivan kimi oğlan idi, özü hamı da onun sözünü eşidirdi. Görürsünüz, pəhlivan kimi, yəni... Bir ağsaqqal kimi sözünü eşidirdilər, şəhid qardaşı kimi sözünü eşidirdilər. Siz də səhvə danışmırsınız. Bayaq deyirsiniz ki, hər şeyi qanuni yolla həll edir. Görürsünüz, deyir ki, başqa məsələlərə adı qarışıb bunun. Amma deyirsiniz ki, hər şeyi hüquqi yolla həll edir. Sizin qardaşınız bu mübahisəli söhbətlərə niyə qarışırdı? Kim nədir, O kim necədir ağsaqqal görmür. kimi sözünü Mən onu eşidirdilər də. çox deyilən kimi, kobud adam kimi tanımamışam. Kobud adam olduğu üzə çıxdı. Sonra məsələləri hüquqi yolla yox, başqa yolla Yaxşı, idarə qardaş, etdi. bu xeyir iş olur da. Süleyman toyunda iştirak eləmisiniz? Mikrofonu yaxın tutun. Olub hamısı. Qardaş, gəlmişdi bu İmamverdinin dostu, tanışı. Onun dostu tanışı nə bilə bilərəm. Bakıdan gələn qonaqlarınız, başqa rayonlardan. Axı özünüz deyirsiniz ki, balaca bir yerdə, indi mən də rayonda böyümüşəm deyə bilirəm də. O toylarda, o yasda deyirlər filan yerdən gəlib, filan rayondan gəlib, filan kənddən gəlib. Belə bilirəm axı ki, bu şeylər olur, olur belə şeylər. Xeyr, bir şey deyilmişim. Yaxşı, sizə demişdik ki, məni dostum arxamca maşın göndərir və ya dostum gəlir. O dostunun kimliyi ilə bağlı... Mən ona dedim. Dedim, kimdir dostun? Demədi. Dedim, lazımdır, gedək Kuruqda, mən yola salım sizi Bakıya. Dedi, yox, maşın göndərib çatacaq. Axırıncı sözümüz bu olub. Son. Valla artıq neçənci zəngdir İmamverdinin sağ həyatda olduğunu deyir. İnşallah. Mən əvvəl elə bilirdim ki, insulin iynələri yalnız sənədləri təqdim edərkən verilir, amma araşdırdım, mənə dedilər ki, apteklərdə satışda var, pulun varsa ala bilirsən. Düzdür, doktor? Yəni, bu mikrofonu verin Cahid doktora. Hə, var, hə. Deməli, mən çünki fikirləşirdim ki, insulinsiz yaşaya bilməzdi də o. Bu yaşaya bilməzdi. Deməli, bu adam əgər sağdırsa, insulinin də aptekdən ala bilər. Elədirmi? Hə. Bu ailədəmi nəsə baş veribdi ki, bu adam evdən küsüb qaçır, gizlənir. Siz deyirsiniz ki, İmamverdi kişi küskün idi. Mikrofonu yaxın tutun, zəhmət olmasa. Küskün deyəndə halsız etdi. O şəkərin mən dedim... Halsız, küskün, yəni incimiş bir vəziyyətdə. Mənə ilk danışığınız budur. Bəli. Bəli, dedim, bizdən şəkəriyyətə düşüb. Mən də o dedim ki, gedək evə, aparım səni evə.
Dedi, yox, dostum gəlir, məni əməliyyata aparacaq. Sözü bu oldu. Deyirəm ki, o 94 yaşlı nənə ki, övladlarına küsüb ki, qaçıb Xoşgədəmin yanına gəlib, ha, dünənləri ki, məni Xoşgədəm qızım həkim aparacaqdı, siz aparmırsınız, aparmayın. Deyirəm, bəlkə ay Minə xanım, övladları ona, nəsə qızı heç, yəni oğlundan gedir söhbət, ona görə bu kişi bax o cür küskün vəziyyətdə məni dostum gəlib əməliyyat aparacaqdı. Xoşgədəm xanım, mən oy bilmərəm. Çünki mən pastayan onun evində oturmuram axı. Mənim evim ayrı, onun evi ayrı. Ay Minə xanım, sizə qurban olun, mən bilirəm, amma siz lazım olan suallarda qardaşınızı çox gözəl tanıyırsınız. Özünüz deyirsiniz ki, qardaş mənimdir, mən onu tanımıram. Çox anlaşılmayan. Yox, dostunla gedəcək adam niyə telefonunu qoyub gedib? Əgər bu dostunla Yox, gedirsə. mən dostu söhbəti demirəm. Deyirəm, əgər küsübsə, Yox, qardaş dedi əgər də. küsübsə, bu adam kartını götürməyib, sənədlərini götürüb, kartını götürməyib, telefonunu götürməyib, bütün əlaqələri kəsmək istəyib. O bilir ki, o kartı hara salsa bəlli olacaqdır ki, kartdan pul çıxıb ya çıxmayıb. Yəni, adam özünü itirib, belə deyək. Sağ olduğu məlum olur da, artıq bütün bu versiyalarını göstərir ki, sağdır. Mən deyə bilməm. O mən deyim, mən elə düşünürəm ki, artıq yəni Martın ikisi gedibsə ora, məsələləri həll edibsə, sağlam olubsa və şuurlu olaraq da telefonunu qoyubsa, demək ki, sağdır bu adam. Onun o ağrıyırdı filan, şəkəri olan nə qədər insanlar var, düz deyil. Məni narahat edən o deyil. Mən narahat edən ki, bağlı olan nə qədər bir insanlar insanın var. əllərini nədən ötəri kəsə bilərlər? Bax, mənim üçün maraqlıdır. Bu kişinin əlləri kəsilibdir. Bir insanın əlini necə bu özünü öldürmək istəsə, özünü, öz əllərini niyə kəsirdi? Əli insan nəyə uzada bilər ki, bu əllər kəsilsin? Bu insandan mübahisəli Yox, dərman niyə alırdı onda? Anlaşılmayan anlar çoxdur. Amma bir insanın əlini başqa məqsədlə kəsə bilərlər. Yəni, burada ayrı bir məqsəd olur. Mən o sualı psixoloqa verdim. Əli müəllimə mən o sualı verdim ki, bu bir işarətdirmi, bu bir mesajdırmı? Bəzi hallarda mesaj ola bilər dedi. Amma əgər də bu qardaşın zəng eləyib dediyi doğrudursa, onda belə çıxır ki, bu aylar ərzində bıçaqlanan şəxslərlə bağlı ondan ifadə almaq istəyən polislər ki var idi, hər gələndə İmamverdi kişi bəhanə eləyib, xəstəyəm, başım ağrıyır, şəkərim qalxıb, o, bu. Deməli, yalan imiş, elə bu ailəsini aldadırmış, sağlam imiş. Sadəcə olaraq yayınırmış bir çox şeylər. Şuurlu eləyibsə belə, doktor Komadan bəlkə də huşsuz olub, komaya düşürdü tez-tez. Bəlkə ağlını itirib, o da bilmirik biz. O da biz bilmirik. Deyirsiniz ki, bəlkə də qardaşın komaya düşür. Mikrofon. Komaya düşür də. Bəli, o... Qorxudan ağlını da itirə bilərdi Xoşgədəm xanım. Ağlını itirən adam gedib orada görüşməzdi də Mart ayının ikisində, həmin məsələləri eləməzdi. Mən o danışana inanmadım. Mən ona istiraham indi o danışan adam hələ dediyi %100 doğru deyil ki, biz bilmirik ki, o həqiqətən İmamverdi idi ya yox. O deyir ki, oxşuyurdu, adını da Osman kimi təqdim edir. Danışan daha səmimi gəldi, nəinki bu iki tərəf. Çünki heç bir suallardan yayınma görəm mən burada. Siz suallar yəni verirsiniz. siz deyirsiniz ki, Elvin də nəyisə bilir. Elə bir kəlbətinlə söz çıxar, soruşuram xəbər. Əslində onlar danışmadılar. Yox, Elvinin ilk dəfədir, efirdədir. Ona görə ola bilər kamera və həyəcan. Üzü görsəm. Amma onun heç bir marağı yoxdur. Onun nə marağı olacaqdır ki? O sadəcə mənə kömək eləmək istəyir. Ailəyə kömək eləmək istəyir. Düzdür, Elvin? Bəli. Xanım özü də, yəni ki, ilk gündən suallardan yayınırsınız. Siz əslində, siz maraqlı olmalısınız. Bir də Xoşgədəm xanımda aparıcı da araşdırma aparır, amma sizin qardaşınızdır da, onun qardaşı deyil axı. Bilirəm, mənim qardaşım da. Yol göstərin. Mən də bildiyimi də deyirəm də. Yox, istiqamət göstərin. Çox vaxt bilmirəm deyirsiniz. 2 dəqiqə, Sevinç xanım, var mı sujetiniz? Bəli. İzləyək onu. İzləyək.